olsunlar. Bu cür şəhid valideynləri, yaxınları bizdən nə istəyir? Bizdən mənəvi dəyər istəyir. Və bizdə hər birimiz ilk öncə vətəndaş olaraq şəhid ailələrinin yanında olmalıyıq. Onların dərdinə şərik olmalıyıq. Şəhid ailəsini, şəhidini, qazisini, torpağını, vətənini sevmək üçün sarıcarlıq ləyaqətli, vicdanlı vətəndaş olmaq yetər. Hər hansısa bir vəzifə tutmaq, poz tutmağa ehtiyac yoxdur. Şəhid ailələri qarşısında baş əyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Şəhid yaxınları, şəhid valideynləri bizlərə haqlarını halal eləsinlər. Çünki onların bütün xalqın üzərində haqları var. Biz onlardan haqqımızı istəyirik ki, bizə öz halallıqlarını versinlər. Allah sizə rəhmət eləsin. Çox sağ olun. Allah şəhidlərimizi rəhmət eləsin, məkanları cənnət olsun. Şəhid analarımız, şəhid atalarımızın qarşısında şəhid deməsin. Bir söz deyəcəm. Torpağın altında bir sərvət varsa şəhidlərdir. Torpağın üstündə bir sərvət varsa şəhid ailələrdir. Ondan sonra qazilərdir. Şəhid anaları sizdən çox-çox xaricəm. Haqqımızı hal eləyin. Biz qazilər üzr istəyirik ki, biz şəhid ola bilməmişik. Sizin qarşınızda baş əyirik. Ey şəhid anası, sən ey bəxtəvər qadın, qorxsa anası qalanı doyvadan.